Burada bir dənə tikili tikilsə, cənab prezidentimiz, bir dənə tikili tikilsə, bələdiyyəsi də, səhiyyəsi də, nə bilim, mədəniyyəti də, nə bilim, İsrail nümayəndəsi də, hamısı töküləsidir bura ki, orqan işlə, hamısı töküləsidir ki, bir dənə zəhmət olur, bir dənə işinlik ver, ya pul ver. Bu qədər hadisə baş veribdir. Bütün insanlar düzdür, fövqəladə, sağ olsun, evin batandan sonra gəldi, Allah canını sağ eləsin. Hə, indi inşallah söz verirdilər ki, görək nə edirlər. İsrail nümayəndələrinin, bax gözüm, bax orada köməni edirlər. İsrail nümayəndəsinə mən səhərdən zəng eləm ki, bələdiyyəni götür, gəl. Gəl bura. İsrail nümayəndəsi, sən əgər burada hansısa bir hadisə baş verərsə, bura gələrsənsə, səni Azərbaycan Respublikası vətəndaşına imtina elətdirərəm. Bilirsən niyə? Sən Azərbaycanlı deyilsən ona görə. Hə, insanların bir insan burada bir dənə bax mən tikili deysəm, o demək yox, halli bu ayada bir market deysə, tikili deysə, o dəqiqə sən gələcəksən. Niyə gəlmirsən? Ha? Hardasan sən? Başın qarışıqdır marketlərin tikintilərinə, söküntilərinə. Baba, yarıya qədər su var. Niyə gəlmirsən? Nə vaxt gələrsən sən? Nə vaxt sən cənab prezidentin nümayəndəsi olasan? Ha? Tüpürüm səni kimi nümayəndiyə. Niyə gəlmirsən? Niyə zəng eləyə maraqlanmırsan sən? Ha? Bələdiyyəsi niyə maraqlanmırsan? Sən özsüz Azərbaycanın bütün saytlarda paylaşacağım. Siz nətər insanlarsınız, siz də nətər məxluqlarsınız. Dövlət sizə o cür maaşlar verir, dövlət sizə hər şeyinə təmin edir. Niyə də telefonlara cavab vermirsiniz? Niyə zəng eləyəm, mesaj yazıram? Həsən, mənim sevgilim, sən sənə mən mesaj yazam. Niyə mən sənə mesaj yazmalıyam? Niyə cavab vermirsən telefonlara? Ha? Bax, burada yarım metrə qədər su var. Niyə telefona cavab vermirsən?